Bu defa kışa yok, kara hazırlıksız yakalandı. Biz yolların temizlenmesinden yok, buzlu yollarda sürücülerin neye riayet etmesinden danışacağız. Kənd Təsərrüfatı Nazirliyi ve Agrolizing Səhmdar Cəmiyyətindən kəndli ve sahibkarlara müjdə. Her kəndliyə bir soyuducu anbar layihəsi meyve tərəvəz bolluğu yaratmaqla suyun qiymət artımına karşı en tutarlı cevap olacaq. Dövlətin ve cəmiyyətin gücü her bir vətəndaşının elmli təhsil olması ile ölçülür. En uzvar kəndlərdə belə müasir standartlara cevap veren təhsil ocaqlarının tikintisi devam edir. Agrovision 2012'nin təhlükəsiz və əmin-amanlıq içərisində keçirilməsi üçün polis indidən əməli tədbirlərə start verdi. Həftə sonu keçirilən təlimlərdə daha nələrə şahid oldu? Həmsədirlər, növbəti dəfə regiona səfərə gəlir. Əvvəllər vasitəsilə regiona səfərə xüsusilə də media üçün bir hadisə sayılırdısa, diplomatların səmərəsiz fəaliyyəti indi onları sıradan birinə çevirir. Elə rəsmi başının da bu səfərdən yeni nəyisə gözləntisi yoxdur. Ümumiyyətlə, həmsədirlik prosesi haradan meydana gəldi, Minsk qrupu nə deməkdir, 20 ilə yaxındır ki, başlanan bu proses münaqişənin həlli baxımından tərəflərə nə verib? Növbəti materialda bu suallara cavab axtarmağa çalışmışıq. Kimler gelir, kimler gider bu gruptan? Hemsedir olan nakam gitmez bu gruptan. Demek olar ki her hafta eşitmeye adet ettiğimiz AKP'nin yüz grubu ne mesela?